Binəqəli kişi deyir, öz həyat yoldaşından narahat idi ki, çünki simic idi, xəsis insan idi həyat yoldaşı. Deyir, getdim bir nəfər müəllimin yanına bu xəbəri çatdırdım ki, müəllim, daha mənim ustadımsan, mənim həyat yoldaşım çox xəsis insandır, mən bilmirəm neyiniyim. Deyir, onu bir dəfə gətirərsəm, mən ona bir dənə başa salaram. Deyir, yaxşı. Deyir, bir dəfə deyir, axır həyat yoldaşımı gətirdim ki, o ustad başa salsın bunu, ustad da əzəmətli ustad idi. Deyir, gətirdim onun yanına, o başa salsın, deyir, o baxdı ustadım, buyurdu ona ki, həyat yoldaşına buyurdu ki, bax, dedi, mənim əlimi ki, belə tutmuşam, tam. Həmişə belə saxlasam, əlim həmişə belə qalsa, mənə nə deyərlər? Deyir, deyərlər, şikəssən. Əl həmişə belə qalmasaq. Deyir, həmişə əlimi belə açıq saxlasam, nə deyərlər? Həmişə belə gedirəm. Deyərlər, yenə şikəssən. Deyir, amma hərdən açıq bağlasam nə olar? Deyərlər, bu normaldır, əl belə olar dələ. Deyir, bax, qəlbin də şikəsliyi var. Qəlb həmişə belə olsa, heç kimə heç nə verməsən, deyərlər, bunun qəlbi şikəsdir. Qəlbi və hərdən aç, nəsə ver, hərdən də bağla, həmişə nəsə vermə, israf da eləmə, lazımı qədər ver. Həmişə belə gezsin, deyərlər, şikəsdir. Bu hünər deyil ki, həmişə belə gezir. Həmişə alır. Kimi görür, nəsə istəyir, alır. Sonra deyir, gördün məsələn, mən neyirəm? Sözlə aldım ondan bunu. Bir şey deyir ki, aldım. Bir vaxt sənin əlindən donu alacaqlar. Burada da almasalar, Allah deyəcək, qoy, get. Qəbirə gedəndə belə getməyəcəm ki, heç nə aparmayacam ki qəbirə. Əllərim açıq, qoyurlar qəbirə tabuda qutardı, getdi. Aldıqlarım hanı? Qaldı dünyada. Verdiklərim hanı? Gəldi mənimlə. Verdiklərim gəlir, aldıqlarım qalır dünyada. Mən deyirəm, aparaqın özümüzdən, saxlamayaq onu. Yaxşı söz deyirəm elə bil. Mənim sözüm deyil ki, Allahın sözüdür. Pis söz deyil ki, mən deyirəm, saxlamayaq onu bu dünyada, aparaq onu özümüzdən. Qalsa bir mənasız olacaq. Başa salmağı bacaraq onu. Biz başa sala bilmirik bəzi vaxtlar. Allah şahiddir, dindarlarda mən bəzi vaxtlar görürəm, qeyri-dindarları başa sala bilmirlər. Elə bilir ki, dindardırsa qeyri-dindarın üstünə qışqıra bilər. Tələbə yollaşırsa qışqırma. Namaz qılmır, o deməkdir, sənin ixtiyarın yoxdur, onunsa qışqıra-qışqıra, köbut-köbut danışırsan, süz, belə süz, Allahdan uzaq süz. Köbutluğu qoysun dindarlar kənara, bəzilərinə deyirəm. Köbut şəkildə dini çatdırmırlar, dini çatdırmaq üçün səsivi qaldırma, sözüvü qaldır. Səsivi qaldırma, sözüvü qaldır yuxarı. Söz o vaxt qalxır yuxarı ki, insanın özü qalxır yuxarı. İnsanın sözü o vaxt böyüyür ki, özü böyüsün. Özü böyüməsə, sözü böyüməz. İnsanın özü nə vaxt böyüyür? Özünün də böyüdüyü budur ki, elmli olur, savadlı olur, məlumatlı olur, təmkinli olur. Qışqırmaqla bir şey eləyə bilmərik, bunu qəbul edin mənə. Mən qışqırım, sən səhv edirsən, bir şey eləyə bilmərəm. Cəlaləddin Ruminin qəşəng sözü var. Deyir, səsvi deyil, sözvi yüksəldi. Çünki çiçəkləri böyüdən, göyün gürültüsü deyil, göydən yağan yağışlardır. Göy hər gürüldəsin, bu çiçək böyüməyəcək. Göy amma yağışı tökdü, çiçək böyüyəcək. Biz qışqıranda elə bil göy gürüldəyir, gürüldəsin. O çiçək toxumlar böyümür, onların qəlblərində toxumlar var. Onların qəlbində gözəl toxumlar var. Siz namaz qılmayan görən kimi onlara pis gözlə baxmayın. Elə xüsusiyyətlər var onlarda ki, o namaza gəlsə, o xüsusiyyətlərlə o qədər dinə xidmət edə bilər ki. Biz bir dənə o şəkilə baxırıq, bu əyilib qalxmır, qutardı. Bunun qoyduq ki, tamam, bağlayaq, qoyaq kənara ki, qutardı, getdi. Da bunu ilə ünsiyyət qurma. Qurana da pis baxaq. Fulan kəs niyə o? İsa peyğəmbərin vaxtında gördülər, İsa peyğəmbər birinin evinə gedir. Evdən çıxdı, günahkar bir şəxs idi, onun evindən çıxdı, İsa, sən bunun evində neynirsən? Dedim, mən həkiməm, o xəstədir, həkim gərək hərdən xəstəyə baş çəksin. Həkim olun, onlara ürəyvi ziyansın, qışqıraq namaz qılmayan xanımlar qışqırsın namaz qılmayan üstünə, hicaba riayət edən xanımlar, hicaba riayət edəməyən xanımlar köbud rəftar edəsin ki, mən hicaba riayət edəm, belə deyil. Elə heç vaxt onu dinə gətirə bilmərik. Sözümüzü qaldırsaq yuxarıya, ondan sonra sözlərimiz təsir edəcək onlara. Ailədə də belədir.
Məsələn, uşaq dərs oxumur, ana nə deyir? Deyir, atan gəlsin deyəcəm ona. Ata da gəlir, neynir? Ata gəlir, qışqırır uşağın üstünə, dərs oxuyur. Uşaq kitabı açır, oxuyur. Kitab uşaq, o uşaq kitab oxumur, kitabı əzbərləyir. Sən gedəndən sonra kitabı bağlayıb qoyur kənara. O kitabı oxumayacaq. Sən səsvi qaldırdın çünki, sən sözvi qaldırmadın, sən atab başa salmadın ki, kitab oxumağın insan həyatının nə qədər xeyri var. Qışqırbaqla bir şey olmur. O kitab oxumayacaq, inandırıram sizi. O gürültü ilə, göyün gürültüsü ilə çox getməyəcək qabağa. Axırda o gürültüyə öyrəşəcək. Atam da gəlib biraz qışqıracaq, çıxıb yiyəcək. Aldıracaq kitabı açacaq, göy oxuyur, sonra da qatdalayacaq, çıxıb yiyəcək. Mən deyirəm, mexanizm yaradaq onlarda, işləsinlər. O mexanizm içərdən yaradaq on. Onlar oxumağa şövq yaransın, eşq yaransın. Qışqırmaqla da alınmayacaq, sözümüzlə alınacaq. Mən qışqırmayam, başa salam. Başa salsaq siz deyən, biz deyən olacaq. İstədiyimiz hədəfə qeyib çıda biləcəyik. Bir dostu, bugünə qədər danışdığım budur. Dost bizi görür. Dostdan istifadə edəyəm, mənəvi xəstəliklərimizi tapaqın. İkincisi nədir? İkincisi düşməndir. Deyərsiniz, bu çox qəribə söhbətlər eləyir bugün. Düşmən mənim mənəvi xəstəliklərimi mənə deyəcək, bəli. Adətən düşmənin verdiyi xeyri insana dost vermir. Dost çünki malalıyır, düşmən amma açır. Hədis deyirəm sizə, öz sözüm deyil, əleyhissalamdan buyurur, اَعْدَاءُ الرَّجُولُ قَدْ يَكُونُونَ أَنْفَعُ مِنْ اِخْوَانِهِ لِأَنَّهُمْ يَهْدُونَ اِلَيْهِ قُيُوبَهُ Əleyhissalam buyurur, düşmənlər bəzi vaxtlar dostlardan xeyirlidir. Çünki o düşmən insana səhvləri deyir, amma dost demir. Düşmən insana səhv deyir, dost demir. Düşmən düzdür, imanla demir, təqva ilə demir. Mən razıyam bu sözləri. Səni gözdən salmaq üçün deyir. Sən düşmənin sözündən götür. Düşmənin sözündən istifadə elə, bəhrələn. Təhlilin qoy kənara. Təhlil pis eləyəcək həmişə səni. Amma sözündən istifadə elə. Düşmənin gözündən istifadə elə, ağlından yox. Ağıl yəni təhlili. O səndə bir dənə bir şeyi görəcək, bəzi vaxtlar düz deyir də, bunu eləməməliyəm, eləyirəm. Amma dost demir, mənə düşmən deyir ki, hörmətdən salsın. Demək, mən onun deməyi nə tapdım? Öz səhvimi tapdım. Əgər öz səhvimi tapmışamsa, gedim o səhvimi əlac eləyim. O düşmən də qoyum, onun təhlillərini qoyum kənara. Düzdə o pis təhlillər eləyəcək. Çox pis-pis danışacaq. Təhlilinlə işim olmasın. Sözü ilə işim olsun. Bəzi vaxtlar Allah-u Teala sənə sözü sənin düşməninin dili ilə nə deyir? Düşməninin dili ilə deyir. Düşməninin dili ilə sənə söz çatdırır. Çünki o düşmənin ağlı olsaydı onu deməzdi. Çünki o dilin həqiqi sahibi Allahdır, bunun xəbəri yoxdur. Allah bəzi vaxtlar istədiyini dizdirir. İnsan, biz heç nəyin sahibi deyilik, heç vücudumuzun da hakimi deyilik, sahibi deyilik həqiqətdə. Sübut da eləyə bilərəm sizə. Musaya ki, xəbər çatdırmışdılar, bir nəfər övlad dünyaya gələcək, oğlan səni taxtacdan salacaq yerə. Firon neynədir? Nə qədər oğlan uşağı var idi, öldürdürürdü. Dünyaya oğlan uşağı gələn kimi məşhur tarixdir, bilirsiniz. Hamısı neynirdi? Minlərlə uşaq öldürdü. Min nədir? 10 minlərlə. Uşaq dünyaya gəlirdi, başını kəsdirirdi. Amma Allah neynədir? Allah bir başqa iş gördü, danışıram, axıra qədər qoy danışım bunu. Allah deyir, Musanı dünyaya gətirdi, Musanı dünyaya gətirəndən sonra dedi, anasına, innə əvxeynə ilə ümmi Musa, ay Musanın anası, bu uşağı qoy bir taxtanın üstünə, qoy Nil çayına. Boşdur. Uşağı qoyun, qoy. Hara gedəcək bu uşaq, sər işin yox. Uşaq Nil çayına düz gəldi Fironun sarayına. Uşaq istəyirsin ki, ay Firon, mənə axtarırsan, mən gəlmişəm. Mənə görə uşaqları niyə öldürürdün? Gəldim də, gəlmişəm sənə tərəf. Öldür, görüm, öldürə bilirsən məni. Allahın sözü də öldür. Öldür Firon Musanı. Öldürə bilməyəcəksən. Uşağı gördü Fironun yoldaşı Asiya. Uşağa o qədər məhəbbət artdı. Firon gəldi, baxdı, dedi, uşağı öldürəcəm. Dedi, hara öldürsən, övladımız da yoxdur. Fironun qəlbinə bir eşq daxil oldu Musaya qarşı. Ondan sonra aldı avuşuna Musanı böyütdü. Allah dedi, bu əllərlə öldürmək istəyirsən Musanı, öldürə bilməyəcəksən, Musanı böyütcəksən, qatilivi böyüt. Böyüt qatilivi. Allah nə istəyirsin?
İstəyirsin ki, ay Firon, sən ki deyəsən, ənə rabbukumul əla, mən sizin rəbbinizəm, məmləkətin hakimiyəm, heç qəlbinin hakimi deyilsən. Qəlbin sözündən çıxdı. Ağıl deyir, öldür, qəlbin deyir, hayıfdır bu uşaq. Heç qəlbi və hakim deyilsən sən. Qəlbin sözündən çıxdı, gördün? Qəlbin də mənimdir, başa düşdün? Səni məhv eləmək üçün lazım deyil çöldən məhv eləyim, içindən məhv eləyəcəm səni. Səni sənlə məhv eləyəcəm. Mən qadirəm. Lillahi cunudu səmavati vəl ərd. Yerin göyün qoşunu mənimdir, sən də mənim qoşunumsan. Allah və əzəbaqlar düşmənin dili ilə söz deyir. Düşmənin dili ilə söz deyir. Biz o dildən istifadə edəyin yaxşı mənata. Biz pis şeylərdən ki görürsünüz həyatda çalışın, hətta günahınızdan belə səmərəli istifadə edin. Günahda necə səmərəli istifadə eləmirlər? Günaha o qədər göz yaşı tökərsən, axırda o günah səni aparar cənnətə. Əllamə məclisi deyir ki, insan oturur məclisdə, birdən-birə 20 il bundan qabaq elədiyi günah yadına düşür. Amma o günahı Allah xatırladır ki, o və zehninə düşsün, bu peşman olsun. Peşman olan kimi başqa neymət versin. 20 il bundan qabaq bir dənə günah eləyib o. Onu indi yada saldı. Yadıva saldı ki, peşman ol. Peşman oldun, neymət verir. Deyir, oturmuşsan, neyməti verdin, nə istəyirsən ki? Günahdan da istifadə edin. Baxın, zəhər insanı öldürər, yoxsa yox. İlanın zəhəri insanı öldürür. Amma həmən zəhəri, bəzi vaxtlar həmən zəhərdən dərman düzəldirlər. Həmən zəhər ki, insan öldürürdü, həmən zəhərdən dərmanı düzəldirlər, xəstəyə şəfa verir. Mən deyirəm, bu günahlardır, zəhər də eləmişik. Bu zəhərləri gəlin dərman eləyəyim. Şəfa eləyəyim. Ağlayağın, göz yaşı dökəyin, nalə çəkəyin, fəryad eləyəyin. Qəlbimizi sındırağın ki, o günah bizi aparsın cənnətə. Düzdür, günah bu birisi mənada apara bilməz cənnətə. Amma tövbəli günah aparar bizi cənnətə. Onu istəyirəm, deyilsin. Düşməndən də istifadə eləyəyin, bunu istəyirəm, deyilsin. Düşməndən səmərəli istifadə eləyə bilərik biz. Günahlarımızdan istifadə eləyəyin biz. O yaş ki, günahdan bir dənə istifadə olundu, düşdü gözündən, həmən yaşdan aparar cənnətə. Bir dənə kitab var, axır sözündən bu cüməni bitirirəm. Kitabın adı Həyatul Heyvandır. Hərdən o kitabdan sizə danışıram. İki ciddi ərəb dilindədir, tərcümə olunmayın. Amma çox xayif istərdim o kitab tərcümə olmasın. Orada bir dənə hekayə var, oradan onu yazan alim bu niyyətlə o kitabı yazıb ki, o heyvanlardan danışır, Allahın əzəmətini göstərir ki, bax gör bu heyvanda ki, sən bunu adi gözündən baxırsan, Allah bunda nələr verib. Orada gəlir bir dənə maraldan danışır. Deyir, maralın xüsusiyyəti budur ki, ilan yeməyi xoşlayır. İlan yeməyi xoşlayır. Qəribədirsə, qulaq as. İsti vaxtı yay. İlanı görür, gəlir başlayır yeməyə. Özü birinci quyruğundan başlayırdır. Belə yazılıb. Yiyir, yiyir. İlanı yiyəndən sonra ki, ilanın içindəki zəhər var. Bu zəhər insanı suzadır. Bir tərəfdən yayın istisi, bir tərəfdən zəhər. Bu heyvanı oğu da suzadır. Heyvan qaçır o yana, qaçır bu yana, diyana bilmir. Axırda gəlir çatır bir dənə çayın qabağına, gölün qabağına. Baxır suya, sudan içmək istəyir. Amma Allah onu elə ilham edib ki, başa düşür ki, su içsə ölər. İçmir. Su baxır gözü sudadır, içmək istəyir. Amma içmir, bilir qadağadır, ölər. Onda o şüur işləyir. Başa düşür ki, ölərəm. Ramazan ayında necə məsələn insan başa düşür ki, bu suyu içsəm, xəstə olmaya imkanım var, tuta bilərəm. İçsəm, ölərəm, içməyir, suzaya, suz ola, susuz ola ola. Başa düşür, olmaz. Bu maral diyanır o suyun kənarında, baxır suya, içmir. O qədər buna əziyyət verir zəhər, o qədər əziyyət verir, axırda gözündən, hər gözündən bir dənə gilə yaş düşür. Gözünün altında da belə bir dəlik var, boşluq var. O yaş gəlir, düşür düz o dəliyin içinə. Bir müddət qalandan sonra donur. Həmən o donmuş su dərman olur. Bir insanı əgər ilan zəhərləsə, zəhərlənmiş yerə o sudan götürsən, vurursan, o zəhər aradan gedir. O zəhəri aradan qaldırır.
ilan sancı adamı, o zəhərdən gətirsən, o sudan ki vurursan, o zəhər ki adamı öldürəcəkdi, daha qoymur öldürməyə, insan sağalır. O gözündən yaxan damla. O damla niyə bu qədər əzəmətdir? Acizliyi damlasıdır. Aciz qalıb bilmir də neynəsin, danışa bilmir axı, neynəsin bu? Suyu da içmək istəyir, bilir öləcək, neynəsin bu? Axırda bir dənə damla düşür, damlanı Allah şəfa edir. Deyir, oldu şəfa. Sonra da qutarır, özü də rahatlaşır. Gözündən düşən damla o günahlardan istifadə elə. O düşmənin dedikləri, o səhvlər ki səndə məndə var, onlardan istifadə edəyək. Bir dənə damla yaransın, düşsün gözümüzə. O ki düşdü gözü və onu qoruyub saxlaya bilsin əlində, ovcunda. Apara bilsin ilahi dərgaha. Desin ki, bir dənə bunu gətirə bilmişəm, bir də öz namazlarımdır, vaciblər ki, onları eləmişəm. Artıq da bir şey gətirməmişəm, bir dənə bu damlanı gətirmişəm sənin dərgahına. O damla qəbuldu Allah dərgahında. İlk bu məsciddə, ilk xütbə ki eləmişəm, bunu demişəm. Bax, bu sözü. İndi də yeri düşdü deyirəm. Qiyamət günü. Bir bəndəni aparırlar cəhənnəmə. İndi namazı qılıb, günahları çox olub. Ona görə aparırlar cəhənnəmə. Bəndəni aparanda cəhənnəmə bu bəndə üzün çevirir Allahın hüzuruna tərəf. Deyir, orada onun bir dənə kipriyi başlayır danışmağa. Danışdırır da Allah. Üzvlər danışır. Kipriyi bir dənə kəlimə deyir. Deyir, ilahi və Rəbbim, mən şahid olmuşam, gecənin bir aləmi bu qalxdı yuxudan, sənin xofundan bir dənə damla düşdü, mən kipriyi onu görmüşəm. Allah mələklərinə deyir, mələklər, onu qaytarın, aparın cənnətə. O da cəhənnəmə getməsin. Mələklər qırağdan baxır, deyir, bu o şəxsdir ki, bir dənə kipriyi buna şəfaət elədi, apardı bunu cənnətə. Şəfaət elədi, apardı. Dost, düşmənlərin sözünü götürür. Bəhrələnin, düşmən yaxşı söz deyər, özü bilmədən deyər. Səni gözdən salmaq üçün deyər, amma səhvi deyər. O səhvi götür, sən müalicə elə. Onu da qoy qalsın qışqırmaq. Gələn dəfə o səhvi buraxma. Ki, bu mövzu yarıda saxladın, gələn cümə inşallah davam edir.